Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz gibi bugün Bakı Ağır Cinayetler Məhkəməsinde qonşusunu qətlə yetirməkdə təqsirləndirilən meyxanacı Rəşad Dağlıya hökm oxunub. Hökmə əsasən o 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qafqaz İnfo'nun məlumatına görə məhkəmə qərarı bəlli olandan sonra sosial şəbəkələrdə hökmlə bağlı müzakirələr aparılır. Meyxanacının belə cəza almasına üzülənlər də var. Cəzanın yüngül olduğunu düşünənlər də. Ancaq unudulan bir məqam da var. Cinayət heç vaxt cəzasız qalmır. Bundan başqa Rəşad Dağlının amnistiyə düşüb düşməyəcəyi ilə bağlı müzakirələr də aparılır. Bir çoxu onun tanınmış meyxanacı olması fikrini irəli sürür və buna görə gələcəkdə vaxtından əvvəl azadlığa çıxa biləcəyini ehtimal edir. Bu söz söhbətlərdə ən çox müzakirə olunan məsələ isə onun cəzasının sonluğunda yer alan 6 aylıq müddətdir. Bəziləri isə iddia edir ki, əgər cəzada 6 aylıq müddət varsa, həmin şəxsi amnistiya aktı tədbiq edilə bilməz. Məsələyə vəkil kollegiyasının üzvü hüquqşünas Toğrul Vəliyev münasibət bildirib. O, Qafqaz İnfoya açıqlamasında cəzanın sonluğunda yer alan 6 aylık müddətlə bağlı müzakirələrin əsasız olduğunu qeyd edib. Hər hansı bir cəza təyin olunarkən, cəzanın sonluğunda 6 ay və ya hər hansı bir ay olaraq əlavə edilibsə, belə fikirləşirlər ki, həmin şəxs cəzadan şərti olaraq vaxtından əvvəl azad edilə və ya amnistiya aktı tədbiq oluna bilməz. Xeyr, bu belə deyil. Çünki cəzadan şərti olaraq vaxtından əvvəl azad etmə tədbiq edilərkən Cinayət Məcəlləsinin 76-cı maddəsinə istinad edilir. Xüsusi ilə ağır olan cinayətə görə məhkum edilmiş şəxs cəzasının 3/4 hissəsini çəkdikdən sonra cəzadan şərti olaraq vaxtından əvvəl azad edilə bilər. Amnistiya gəlincə bu elə bir formada qəbul edilib ki, onun müəyyənləşdirilmiş dairəsi var. Bu da Cinayət Məcəlləsinin 81-ci maddəsində öz əksini tapıb. Həmin maddədə deyilir ki, cinayət törətməyə görə məhkum olunmuş şəxslər cəzadan azad edilə yaxud onlara təyin olunmuş cəzanın müddəti azaldıla bilər. Bundan başqa belə şəxslərin cəzasının çəkilməmiş hissəsi daha yüngül cəza növü ilə əvəz edilə bilər və yaxud belə şəxslər əlavə cəzadan azad edilə bilərlər. Vəkil eyni zamanda Rəşad Dağlı ilə bağlı hökmədə münasibət bildirib. İki maddə üzrə təyin edilən cəza var. 120.1-ci maddəyə əsasən 9 ildən 14 ilədək cəza nəzərdə tutulur. 228.4-cü maddədə isə əlavə cəzalar da var. Azadlıqdan məhrum etmə ilə bağlı 1 ilədək cəza nəzərdə tutulub. Hər iki maddə üzrə cəzalar toplanılıb və 9 il 6 aylıq həbs müddəti təyin edilib. Təyin edilən cəza maddənin sanksiyasında nəzərdə tutulan cəzanın aşağı həddinə daha yaxındır, amma 9 il 6 ay yüngül cəza deyil. Fikrimcə maddənin ağırlığı nəzərə alınaraq təyin edilmiş cəzadır.